Total Engineering Group şirkəti təlim və kurslarda yaz endirimlərinə başladı. 2 aylıq təlimdə siz AutoCAD proqramında memari və konstruktiv planlar, kəsiklər və digər detalların hazırlanması, landşaft planı, fasad görüntüləri, iş həcmlərinin hesablanmasını öyrənəcəksiniz. Tədris müddətində siz proqramları öyrənməklə yanaşı, özünüzü tam iş mühiti üçün hazır hiss edəcəksiniz. Dərslər praktiki şəkildə tam dolğun formada keçirilir. Tələbələrə 30% endirim olacaq. Kursu bitirənlərə beynəlxalq sertifikat verilir. Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bugün sizə 26 aprel 2024-cü ilin astroloji proqnozlarını söyləyəcəm. İlk öncə bildirim ki, bugün cümə günüdür. Cüməniz mübarək olsun. Allah etdiyiniz ibadətləri, qıldığınız namazları qəbul eləsin. Gözəl şeyləri arzulayın. Təkcə fərdi zəmində yox, həm də ailəniz üçün, qonşularınız üçün, sizin həyatınızda mühüm rol oynayan insanlar üçün, məmləkətimiz üçün, o səngərdə olan istidə, soyuqda, yağışda, o səngərdə vətənimizi qoruyan, o cavan uşaqlar, gənc əskərlər, ümumiyyətlə döyüşdə olan, ordumuzda olan hər kəs üçün dualar eləyin. Vətən üçün çalışan hər kəsə adını bilmədiyiniz belə deyin ki, vətənimiz üçün çalışan bütün insanları Allah öz nəzərində saxlasın, öz himayəsində saxlasın. Dünyamızın əmin-amanlığı üçün, halal insanların ruzi bərəkətinin bol olması üçün dualar eləyin. Çünki bir adamın ağzı digərlər üçün günahlı deyil. Ona görə də Musa Peyğəmbərdən gələn bir hədisi şərif var ki, başqaları qoyun, sizin üçün dua eləsin, siz də başqalarınız üçün, başqalar üçün. Ona görə dualarınız mütləq müstəcəb olacaq. Cümənin günüdür, Allahın belə deyə, müsəlmanlar üçün müqəddəs qıldığı bir həftə günüdür. Bu gündə dualarınızı əsirgəməyin. Cümə günləri incəsənət verilişi olurdu, amma bu Ramazan ərəfəsində nəsə fasilə yarandı, bir çoxlarını tapa bilmirəm. Əvvəlcədən danışırıq və vaxt gələndə görürsən problem çıxır. Məndən asılı olmayan səbəblərdir. Hətta aktyor və aktrisalarımıza deyirəm, gəlib laf sizin işdə çəkim, əziyyət olmasın bizim redaksiyamıza gəlmək. Amma nəsə alınmır, elə bir biraz tərsə düşüb, amma çalışacağım gələn cümədən artıq bu başlasın. Dalbadal çəkmək lazımdır onu ki, arxayın vermək olsun və bunu bacaracaq inşallah. Yəqin ki, reportaj da olacaq sizin üçün, onu da təqdim edəcəm. Aylıq proqnozlarla maraqlananlar var, artıq efirdə gedib, baxa bilərsiniz. Çox geniş, ətraflı, hər bir sahəni əhatə edən proqnozlarımız var. Bürçülərin may proqnozu 2024, sadəcə belə yazsaz, qarşınıza çıxacaq. Və ayın zodiak bürçülərində hərəkəti videomuz da var. Bunlar çox vacib video olduğu üçün nəzərinizə çatdıran may ayı üçün bürçülərin daha doğrusu ayın zodiak işarələrində hərəkəti elmi, praktiki bir proqnozdur. Ona da baxmağınızı tövsiyə edərdim. Və keçək bugünün 26 aprelin proqnozlarına görə ayrı-ayrı zodiak işarələri üçün nələr vəd olunur. Qoç bürcü. Çıxardığınız qərarlara məsuliyyətlə yanaşın. Əgər öz vəzifələrinizi dərk etsəniz, uğurlara yaxın olacaqsınız. İş yerində isə həmkarlarınızla münasibətləri mülayimləşdirməyə çalışın. Ümumiyyətlə, göründüyü kimi fəaliyyət istiqamətində bugün daha çox sizin qabarıq proqnozlarınız var. Demək ki, ön planda bugün deyilənlər olmalıdır. Buğa bürcü. Bəxtinizdə uğurlu bir gün durur. Təzə xəbər eşidəcəyinizə təminat verən ulduzlar maddi durumunuzda irəliləyişlərin olacağını da istisna etmir. Zatən öz bürcünüzün hökümdar olduğu dırnaq arası deyək, məcazi mənada həmin dövrdə öz bürcünüz hakimdir. Bu elə sizə uyğun proqnozlardır. O eşidəcəyiniz təzə xəbər də işlə bağlıdır. Daha çox işlə bağlı, fəaliyyətlə bağlı, maliyyə ilə bağlı göstərir. Və bugün kimisə xətrinə dəyməyə, kimisə qəlbin qırmağa çalışmayın. Heç vaxt çalışmayın, amma bugün xüsusən, çünki sizə böyük zərər dəyə bilər. Əkizlər bürcü. Bu şıltaq təqvimdə hər bir məsələyə ciddi şəkildə yanaşmalısınız. Şıltaq təqvim ona görə deyirəm ki, sizin diapazonunuzda, sizin çərçivənizdə şıltaqdır. Bugün heç də sabit olan bir təqvim olmayacaq sizin üçün. Hər hansı zarafat və ya qeyri-səmimilik vəziyyəti poza bilər. Başınca vəzifəniz bugün informasiya toplanmaq olmalıdır. Çünki müəyyən məsələləri bilmək üçün insana kifayət qədər
məlumat, informasiya lazımdır. Deyirlər, insanlar ona görə mübahisə edir, dalaşır ki, məlumatsızdırlar. Bunu mən eləmişəm, yox. O birisi deyir, mən eləməmişəm, nə bilim, filan. Filan şey, sən uğurlamışsan. Çünki məlumat yoxdur dəqiq, uğurlayıb, uğurlamayıb. Sübut eləmək olmadığına görə mübahisə davadalaşıyanlar. Ona görə sizə hal-hazırda informasiya yığmaq vacib amildir. Ümumiyyətlə, əkizlər bürcü adətən astrologiyada deyilir ki, ən yaxşı jurnalist əkizlər bürcündən çıxır. Çünki onlar informasiyanı almaq və çatdırmaq qabiliyyətinə malikdirlər hamıdan üstündən. İndi belə deyirlər, yəni ki, təcrübəyə əsaslanıb, müşahidəyə əsaslanıb deyirlər. Ona görə informasiya yığmaq vacibdir. Xərçəng bürcü. Hər şeydən əvvəl maliyyə məsələləri barədə düşünün. Çünki bu prioritet məsələ sizin üçün bu dövrdə maliyyədir. Hətta buna görə digər planlarınızı təxirə də sala bilərsiniz. Günün ikinci yarısında, təxminən üçün yarısından o tərəfə ciddi sövdələşmələrdə iştirakınız gözlənir və imtina etməyə çalışmayın, nəticə uğurludur. Şir bürcü. Əsas gücünüzü fəaliyyət prinsipinə yönəldin. Aldığınız təklifləri dönə-dönə nəzərdən keçirin. Bütün görüş və danışıqlarda təşəbbüskarlığı əldən verməyin. Qarşınızda yeniliklər də durur, sizi sevindirən yeniliklər. Qız bürcü. Əzimkarlığınızı artırmaqla nüfuz dairənizi genişləndirə bilərsiniz. Bu arada uzaqda yaşayan doğmalarınızla da mütləq əlaqə saxlayın. Xüsusən də 5-ci gündür, həftənin sonuna doğru gedir. İşdən çıxandan sonra lap səfər də etmək olar. Yəni, maddi durumunuz təbii ki, imkan versə. Tərəzi bürcü. Bütün vacib planlarınızı bugün üçün təxirə salsanız yaxşıdır. Çünki bu təqvim qlobal məsələlərin həlli üçün o qədər də əhəmiyyətli deyil. Üstəlik, axşama yaxın mübahisəli situasiyalara da cəlb oluna bilərsiniz. Demək ki, bugün daha çox neytrallığı qorumaq, müdafiə olunmaq lazımdır. Əqrəb bürcü. Marsın aktivliyi sizə mütləq təsir edəcək. Ünsiyyətdə olduğunuz insanların əksəriyyətinə qarşı münasibətləri ilıqlaşdırmağa səy göstərin. Yəni, ümumiyyətlə, münasibətlər sistemi bu aralar sizdə müsbət bir hala çevriləcək. Gün ərzində xoş təsadüflər və qonaqlıqlar da gözlənilir. Oxatan bürcü. Günün ümumi mənzərəsi qənaət bəxşdir. Çox iş görmək olar. Bir şərtlə ki, kobudluq göstərməyəsiniz. Hər addımı vaxtında atmağa çalışın. Təzə xəbər və şəxsi büdcənizdə müəyyən artımlar da gözlənilir. Oğlaq bürcü. Risk etməkdən qorxmayın. Əmin olun ki, qarşınızda duran maneələri yalnız cəsarətli olmaqla aradan qaldıra bilərsiniz. Sağlamlığınıza qayğı göstərməyi də unutmayın. Bir də ulduzlar tövsiyə edir ki, axşam tez yatasınız. Su tökən bürcü. İxtiyarınızda olan bu təqvim ümumi məziyyətlərinə görə ürəyinizə olsa da, ötən dövrün müəyyən problemləri ovqatınıza təsir edə bilər və bunu aradan qaldırmaq üçün canfəşanlıq göstərməlisiniz. Astroloji göstəricilər əsas enerjinizi sevgiyə ayırmağı və bununla rahatlıq tapa biləcəyinizi bildirir. Balıqlar bürcü. Üzərinizə götürdüyünüz öhdəlikləri yerinə yetirmək üçün mütləq kimdənsə dəstək almalısınız. Yəni, bugün tək başına hansısa bir böyük qlobal addım atmaq imkanınız yoxdur. Bəzi məqamlarda tək başına alınır, amma bəzən dəstəyə mütləq ehtiyac olur. Odur ki, ümid bağladığınız hər kəsə üst tutmağınız məsləhətdir. Ümid deyəndə ümid insan Allaha bağlayar, amma insanlara bir etibar elədiyiniz insanlara, güvəndiyiniz insanlara desək daha yaxşı olar. Bəzən ifadəni işlədəndə görsən, ondan da bir söz çıxardırlar. İnsan insana ümid də bağlaya bilər. İndi tək Allaha bağlamırıq. Allah ən böyük, ən son ümidimizdir. Amma insan da deyir, ümid edirəm ki, filan kəs qazanacaq. Bax, o mənada ümid deyirəm. Və bugün hər hansı risk balıqlar üçün yol verilməzdir. Məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ eləməyi, canlı yayımlarımıza baxmağı, aylıq, illik proqnozlarımızı izləməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.